Asan Radyo'da müsahibə. Dekabr Bakı Musiqi Akademiyasının rektoru, piyanoçu, bəstəkar, xalq artisti Fərhad Bədəlbəlinin 70 yaşı tamam olur. Asan Radyo olaraq yubiləri təbrik etdik və onunla müsahibədə bir sıra məsələlərdən danışdıq. Fərhad Bədəlbəyli əvvəlcə dahi Üzeyir Hacıbəylini, həmçinin Şərqin konservatoriyası sayılan və qədim Azərbaycan şəhəri olan Şuşanı, gənclik illərinin xatirələrini yada saldı. Vasifada Gözalın gözəl bir ifadəsi var idi. Üzeyir bəy bizim musiqimizin peyğəmbəridir. Hər şey Üzeyir bəydən başlayır. Opera Üzeyir bəydən başlayır, balet Üzeyir bəydən başlayır, kamera musiqi, romanslar, xalq çalğı alətlər, orkestri, xor. Bu bina, bu binanı Üzeyir bəy tikib, onun bu Bakı Musiqi Akademiyası onun ocağıdır. Və hər gün biz işə gedəndə Üzeyir bəyə salam veririk, çünki Üzeyir bəyin heykəli və bütün o dərdləri o ilə bölüşdürürük. Şuşa nədir ki, Şuşa balaca bir şəhərdir, əlbəttə. Cidir düzü, Nətavanın evi, Üzeyir bəyin evi, Bülbülün evi, Sabulaq, yəni belə yerlər. Biz həmişə oradan gəzirdik, oradan ora gəlirdik, oradan bura gəlirdik. Amma çox az olurduq Şuşaya. Mən ona görə heyslənirəm ki, biz gedirdik, Süleyman Ələsgər həmişə deyirdi ki, niyə gedirsiniz Pribaltikaya? Onda mod idi də Estoniyaya getmək. O bir Avropanın bir iyi var idi orada. Biz də gedirdik ora, Əşi rayona niyə gedirdik? Şuşaya həmişə gedə bilərdik. Amma belə indi bax, bugün çox heyslənirəm ki, çox az getmişik ora. Sonra Fərhad Bədəlbəyli 2007-ci ildə bir qrup ziyalı, o cümlədən Polad Bülbüloğlu ilə Şuşa səfərindən, Azərbaycan və Ermənistan Dağlıq Qarabağ icmaları arasındakı münasibətlərdən danışdı. Biz Poladla Şuşada olanda birinci dəfə bu təşkil olunmuş bir görüşləri idi ermənilərlə. Özümü saxlaya bilmədim Bülbülün evində. Çünki o evdə süfrə açılırdı, Bülbül oxuyurdu, atam sağ idi. Süleyman əmi Ələskərov, onun oğulları, hamımız bir yerdə idi. Və Şuşa əlbəttə bizim Azərbaycanın əlbəttə bir, nə deyəm, müqəddəs bir şəhərlərdən biridir. Mən nikbilliklə baxıram. Mən fikir verirəm ki, ermənilərin xofu yatır. Daha biz, bilirsiniz, sülhlə onları boğuruq. Mən bunu fikir verdim. Moskvada da etiraf edirlər ki, əlbəttə, bəlkə bunun sonu görünür. Bugün, sabah, amma mübarizə aparmaq lazım. Cənab prezident mübarizə aparır, biz də onunla əskərləriyik. Ermənilər qorxdular, çünki ermənilər də Bakıya gəlirdilər. Və Bakıya gələrkən görürdülər ki, Bakı necə inkişaf edir. Bakıda hansı küçələr, hansı binalar, cəmaat necə yaşayır. Və əlbəttə, bu proses onlar üçün o qədər də əlverişli deyildi. Bu bir. İkincisi, orada yerli cəmaatı mən görürəm, gördüm necə onlar yaşayırlar. Bomş kimi yaşayırlar. Şuşanı mən tanımadım. Dağılan tifaqdır. Dağılan bir şəhərdir. Buna görə bəlkə onlar istəmirlər və bütün qataqları. Biz axı çalışırıq, icma, Azərbaycan icması çalışır ki, gəlin görüşək, gəlin danışaq, biz necə yaşayacaq bir yerdə. Amma onlar istəmirlər, çünki bu proses onlar əlverişli deyil. Onlar bilir ki, Azərbaycan möhkəm bir ülkədir. İmkan yaratmadılar, əlbəttə. Dedilər ki, vertolotla tez getmək Yerivana lazım idi. Bizdə Bakı, Xankəndi, Şuşa, Yerivan, Yerivan, Bakı, belə idi. Buna görə İmkan vermədilər. İkinci dəfə də Polad getdi, mən getmədim, çünki mən çox ağır idi. Və ondan sonra çox kəskin bir söhbət, deyəsən, alındı ermənilərlə Xankəndində. Ondan sonra bütün kontaktlar kəsildi. Mən orada bir dənə məktəb tikərdim. Amma kəşf bu imkan mənim əlimdə olsaydı. Heç olmasa bir dənə daş götürərdim.
torpaq. Polad götürdü biraz torpağı, mən də götürdüm. O Şuşanın torpağı gətirdik bura. Qoyduq bülbülün qəbrinə. Şuşada yaşamaq lazımdır. Oradan götürmək, nə götürmək? Şuşada o sudan içmək lazımdır, o dağları görmək lazımdır, o qartalları necə, onlar cıdır düzündə baxırsan, 2-3 qartal, oradan bura, oradan bura uçur. Onu hiss eləmək lazımdır, konkret. Və mən yenə deyirəm, mən nekbirliyimlə baxıram. Gecdəyiz, biz orada olacaq. Çünki ermənilər özü hiss eləyirlər ki, bu onların yeridir. 70 yaşını qeyd edən Fərhad Bədəlbəyli ötən illəri xatırlayarkən əl-əl xüsus görkəmli bəstəkar Tofiq Quliyevlə münasibətlərindən danışdı. Bu insanla çox yaxın idik, çünki atamla yaxın dost idi. Tofiq müəllim özü gözəl piyanoçu idi, gözəl caz piyanoçu idi. Moskvada mən 30-cu illərdə o Çvasman və Tofiq Quliyevin adları bütün estrada, caz musiqidə çox məşhur idi. Sonra bəstəkar kimi fəaliyyət başladı və biraz o sənəti buraxdı. Amma Tofiq müəllim Moskva konservatoriyanın məzunudur. O həm dirijor, həm bəstəkar, həm piyanocu. Ümumiyyətlə, o dahi bir insandır. Xoşbaxtım ki, onun qaytağı əsəri mən Londonda, London Simfonik Orkestrindən yazdıq, qutardıq. Orkestr ayaq üstə deyirdi ki, bu nə möcüzə, bu nə əsərdir, kimdir bu bəstəkar, niyə biz bilmirik, bu Strauss səviyyəsində bir əsərdir. Asan Radioya müsahibəsi zamanı Fərhad Bədəlbəyli korifey bəstəkarlardan bəzilərini yada saldı. O, həmçinin Qara Qarayevin bir əsəri barədə maraqlı faktı bizə danışdı və həmin melodiyanı ifa etdi. Balaca bir əsərdir, amma bu əsəri Qara Qarayev özü deyir ki, mən onu eşitdim yuxuda. Sonda Fərhad Bədəlbəyli Asan Xidmət və Asan Radio barədə ürək sözlərini bildirdi. Emin müəllimlə biz dostuq, bu radioya rəhbərliyi eləyir. Biz bir yerdə Minskdə olmuşuq, mən, Polad Bülbüloğlu, Şvitko, Emin. Çox maraqlı bir görüşlər oldu. Deməli, Asan belə təşkilatdır ki, yeganə bərkəm Azərbaycanda o Asan deyəndə, o saat adamların üzərində təbəssüm gəlir. Yəni, siz o qədər asanlaşdırırsınız bizim həyatımızı. Asan hər gün bizimlədir, hər gün biz Asana müraciət edirik və hər gün Asan bizim neçə-neçə millərlə problemləri həll edir. Ona görə ürəkdən salamlayıram, kim eşidir məni və hamıya can sağlığı arzulayıram. Mən istərdim ki, bütün həyatımız Asan olsun. Və Asanla bir yerdə biz çox böyük çətinlikləri ləğv eləmişik. Sağ olsun Asan.